Ramazan ayı Allah'ın nəzərində digər aylardan daha fəzilətli bir aydı. Bunun üçün misal Qur'an-ı Kerim'de Allah'ın Ramazandan başqa heç bir ayı qeyd eləməməsidir ki Allah ay olarak adın zikr eləyəndə yalnız və yalnız Qur'an-ı Kerim'de Ramazan ayını qeyd eləyib. Bu digər ayların içində ən fəzilətli və ən dəyərli o aldığı ay olması daha bu ayədən ələ gəlir və daha da bizim üçün aydın olunur ki Allah aylar içində bu ayı necə salamun aleykum qeyd eləyib. Yəni nə Rəcəbi, nə Şabanı, nə Zilhəccəni, nə Zilqədəni, nə Məhərrəmi, nə Səfəri, nə Rəbiul Əvvəli, nə Rəbiul Sani heç birini Allah çəkməyib. Qur'an-ı Kerimdə ay olaraq Ramazan ayını qeyd eləyib. Özdə necə bir ay? Necə bir ay? Allahın bəşəriyyətə göndərdiyi hidayət və bəşəriyyətə göndərdiyi xoşbəxtçiliyin hüquqların bu aydan eyniyib insanlara təqdim edib. Bir neçə səbəbdən bu ayın araşdırması və bir neçə səbəbdən mümkündür bunun barəsində təhqiqat oluna. Ki, yəni bu ayın dəyəri digər aylardan fərqiyyəti nədən ibarətdir? Birincisi budur ki, Allah bu ayı tamamı bəşəriyyətə ünsiyyət ayı qərar verir. İnsanlarla özü arasında ünsiyyət qərar verir. Özdən necə bir ünsiyyət? Allahla İnsan arasında olan ünsiyyətə maniya olan varlıqlardan biri ki, şeytandır. Allah bu ayda onun da əllərini zəncirlədi. Ki, yəni, heç kim Allahla bəndə arasında ünsiyyətə maneçilik törətməsin. Nə qədər əzəmətli bir aydır ki, Allah özünün ünsiyyətinə bu ayı seçdi. Bəşəriyyətin nicət yolunun qapısını bu ayda açdı. Şabaniyə xütbəsində Peyğəmbər ümum insanlara müraciət edir. Yəni bu ayda hər kəsin payı var insanlıqdan. Eləyə bilər bu ayda o payını götürsün. Yəni bu ayda, insanlıq payı insandan ayrı qalmasın. Bir sözlərin deyirdi bir neçə kəlməsindən, bəlkə də Şabaniyə xütbəsini oxuyan möminlər görüblər. Peyğəmbər deyir, ya eyyuhannas, ey insanlar. Yəni tamamı insanların payı var bu ayda. Hər kəs üçün Allah bu ayda bir pay ayırıb. Özdə elə bir pay ki, bir dənə yemək və içməklə bərabər müəyyən hüquqlara riayət eləməklə Allah bu payı qərar verir. Deyir Peyğəmbər buyurdu ki, Allah bu ayda behiştin qapılarını açıb üzünüzə. Çalışın bu ayda o qapıları üzünüzə bağlamayın. Allah bu ayda cəhənnəmin qapılarını üzünüzə bağlayıb, çalışın bu ayda Allahdan tofiqat istəyin, cəhənnəmin qapılarını üzünüzə açmasın. Deyir Allah'dan onun təmannasını eləyin ki, Allah bu ayda sizi itaət eləməyə müvəffəq eləsin. Ki Peyğəmbər dedi, bu ayda qılınan iki rikət müstəhəb namaz, digər aylarda qılınan iki rikət, 70 rikət müstəhəb namazın savabına bərabərdir. Elə bir ay gəlib ki, Peyğəmbər buyurur, gecələri digər ayların gecələrindən çox fəzilətdir. Günüzləri digər ayların günüzlərindən çox fəzilətdir. Saatları digər ayların saatlarından çox dəyərli. Dəqiqələri Peyğəmbər bu cür deyir. Digər ayların dəqiqələrindən çox üstün. Hər bir anı digər ayların anından fəzilətli və şərafətli. Ki elə bir aydır ki, yatsan Allah sənin hər yuxuna, hər yatışının, hər aldığın nəfəsə zikir savabı yazır. Yəni bu yatışında belə Allah səni öz zikrindən məhrum eləmir, əgər can ona müvafiq ola. Elə Ramazanın adından bəllidir bu ay. Ramazan rəmz kökündən götürülüb, heç bir tüstüsü olmayan, heç bir külü olmayan yandırıcı bir amilə deyərlər. Yandırma qabiliyyətin olan amilə deyərlər. Bunu da buna xatir deyirlər, hədis buyurur, bu ayda nə tüstüsü var, nə külü var bu ayda. İnsan əgər Allah üçün oruç tutsa bu ayın, Allaha xatir yaşasa, Allah onun hər nə keçmişində olub, tamamı günahların yandırar, illa şərti budur ki, bir qul haqqı boynunda qalmasın. Yəni, heç kimin haqqı onun boynunda qalmasın. Haqqın nəs istisna? Qalan bütün günahları Peyğəmbər və Ali Peyğəmbər vəd verib. Allah bu ayda vəd verib. Özə baxın, elə bir aydır ki, Allah mükafatına qərar verəndə özün mükafat eləyir. Baxın, orucun fəzilətindən bir neçə dənə də səbəb var, biri bundan ibarətdir. Allah digər, belə deyim, günlərin ibadətinin savabını ölçəndə, Peyğəmbər ölçəndə, hədisi qudsidə də var Allahdan, eynən Peyğəmbər və Ali Peyğəmbərdən var.
Məsələn, hər hansı bir savabı ölçmək istəyəndə Allah oruçluqda olunan payla ölçər. Və görürsən, biz keçən illərdə də və cümələrdə də barəsində danışmışdıq. Bir əməlin, savabın, dəyərin Allah ölçəndə və Peyğəmbər ölçəndə, imam ölçəndə nə ilə ölçürdü? Kəbə evi ilə. Ki Kəbəni meyyar qoydu, onunla ölçürdü. Azlığın və çoxluğun Kəbə ilə ölçürdü və bitirdi. Eynən də bəzi əhadis var şiyə mənabeyində, mənbəylərində ki, Allah digər məsələlərə dəyər verəndə deyir, bu ayda məsələn, bu gündə hər kim bir savab iş görsə, yaxşı bir iş görsə, onun mükafatı Allah Ramazan ayında oruç tutanın mükafatı kimi qərar verər. Hə, baxın, nə qədər oruç tutanın mükafatı yüksəkdir ki, Allah insanların əməlin ölçəndə bu ayın orucu ilə ölçür.